Sənə keş 32 çəkib bu. Oyaqda olmayıb. Qurbanlar tərəfdən anəyə atvarın ərvahına. Onlar da səbəb niyəsin şüriyə həsənə olur ruhuna. Allahümə sallələ Muhammed və əli Muhammed. بسم الله الرحمن الرحيم ياسين والقرآن الحكيم إنك لمن المرسلين على صراط مستقيم فهم غافلون لقد قلقل على أكثرهم فهم لا يؤمنون وجعل من بين أيديهم سدا ومن خلفهم سدا فأغشيناهم فهم لا يبصرون إنما تنذر من اتبع ذكرى وخشي الرحمن بالغيب وبشره بمغفرة وأجر كريم وفي إمام مبين واضرب لهم مثلا أصحاب القرية إذ جاء أهل المرسلون ما أنزل الرحمن من شيء أنتم إلا تكذبون قالوا إنا تطيرنا بكم لئن لم تنتهوا لنرجمنكم وليمسنكم منا عذاب أليم المرسلين اتبعوا من لا يسألكم أجرا وهم مهتدون وما لي لا أعبد الذي فطرني وإليه ترجعون أأتخذ من دونه آلهة إن يردني الرحمن بالزور لا تنعني شقيم سبحان ربك رب العزة عما يصفون وسلام على المرسلين والحمد لله رب العالمين اللهم بلغ وأرسل ثواب حما قرأنا من كتابك الكريم وآياتك العظيم هدية منا وسيلة إلى روح المرحوم المغفور المبرور المعلوم وبحق محمد وآله وبحرمة سورة الفاتحة بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا احد اللهم صل على محمد وعلى ال محمد الله رحمة الله الله صل على حسين الله Məllim əziyyətini çox çəkdim. Allah xoş olsun. Çox çəkdim. O xəstə vaxtlarında sizdə yaradıcılığı ilə bağlı bütün kitablarında əziyyətim var. Nə qədər kitab çıxırsa, hamısında sənin zəhmətin insanlardır. Sənin Allah rəhmət eləsin. Dəfində burada olmamağın hamıza da özdə pis təsir gəldi. İşlə bağlı ki, burada ola bilmədim. Sənin özünə ətər pis təsirlər də bu hələ bir tərəfdən. Qismət imiş, deməli, yanında ola bilməyəcəkdik. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, qəbri nurla qoydur. Nəsə, gedəyəm. Yeah, that's not the right thing.
Allah burada iştirak eləmədi. Həqiqətən də rəhmətli xəstə olan vaxtı da çox əziyyəti oldu əmioğlu olmasına baxmayaraq. İnşallah Araz müəllimi bura dəvət eləyək. Onun haqqında müəyyən təəssüratlar, kitabların çıxmasında, hər bir şeyində böyük rol olurdu. İndi əmioğlunu qoyduq qırağa. Yəni o xidmətinə görə onun haqqında təəssüratlardan inşallah bir balaca danışsın. Sonra ayrı yoldaşlardan hansılar varsa indi deyərlər, mən dəvət eləyirəm inşallah. Araz müəllim, buyur inşallah. Danışmaq çox çətindir bugün. Allah Şuriyə müəllimə rəhmət eləsin, ruhu şad, qəbri nurla dolsun. Şuriyə müəllimlə mənim əmim olmaqdan əlavə, o mənim ustadım idi. Yəni, çox yaxın idi, həqiqətən. Demək olar ki, hər gün zəng eləyərdi, xüsusən də o mənə zəng eləyərdi. O mənə aqsaqqal olmağına baxmayaraq. Çox təəssüf ki, o vəfat eləyəndə burada olmadım, dəfnində iştirak eləyə bilmədim üzürlü səbəblərdən. Şuriyə müəllimin itkisini biz kimi itirdiyimizi hələ çox sonralar hiss eləyəcəyik ki, Şuriyə müəllim kim idi, necə bir dahi adam idi. Şuriyə müəllim canlı enksilopediya idi. O Göyçənin, ondan sonra Daşkəndin, folklorunu, tarixini, ondan sonra adət-ənənələrini, eşənliklərini onun qədər ikinci bir adam bilə bilməzdi. Mərardı. Şuriyə müəllimin 20-yə qədər kitabı çıxıbdı. O kitabların çıxmağında halal xoş olsun, mənim də müəyyən qədər zəhmətlərim var. Və bu gündə onun müəyyən yaradıcılığıdır, arxivləridir. Onun övladları da bilir, Akşin də bilir, Zülfiyə də bilir. Yəni, o hamısını mənə həval edibdir. Onun bütün yayımlanmasını, çap olunmasını, yəni orada nə olacaqsa, yəni mənə həval edibdi ki, siz necə desəz elə olacaqdır. Yenə də deyirəm, yəni söz tapa bilmirəm danışmağa. Bəzən insan öz yaxını haqqında danışa bilmir. Çünki dağlar kimi, dağlar deyirlər, kənardan daha əzəmətli görsənir, ona yaxınlaşdıqca əzəmət azalır. Şuriyə müəllim o qədər yaxın idi ki, mənə ona görə onun haqqında danışmaq, yəni mənə çəfindir. Allah bir daha rəhmət eləsin, çox sağ olun. Yəni mən eşitdim, uşaqlar danışdılar mənə ki, çox yəni yüksək səviyyədə dəfn olunubdur, ondan sonra məclisi yüksək səviyyədə keçibdir. Bütün onun dostlarına, ondan əlaqəsi olan insanlara, kətçilərimizə, qohumlara, doğmalara hamısına minnətdarlıq edirəm. Ailəsi adından, öz adımdan şəxsən. Çox sağ olsunlar ki, Şuriyə müəllimi bu qədər urvatda tutublar, Şuriyə müəllimin dəyərini biliblər. Bir daha da deyirəm ki, vaxt gələcək ki, biz kimi itirdiyimizi, bugün biraz vaxt yaxındır, hələ isti-istidir. Biz o qədər də ola bilər hiss eləmirik. Amma vaxt gələcək kimi itirdiyimizi biləcəyik. Şuriyə müəllim böyük insanıydı. Ədəbiyyatımız üçün, göçəmiz üçün böyük itkidir. Allah rəhmət eləsin, qəbri nurla dolsun. Sağ olun. Mən biraz yaxşı tanımıram qıraqdan gələnləri. Varsa xahiş edin, buyursun, indi 5 kəlmə də olsa haqqında təəssüratlarını desin. Bəli. Hamımız üçün böyük itkidir, elimiz, obamız üçün böyük itkidir. Və mən bir şeir həsr eləmişəm bu, onun əziz xatirəsinə, onu istəyirəm sizə nəzərinə çatdırım. Şair köçdü, şair köçdü, eldən getdi dedilər. Bütün el dağınca göz oldu getdi. Silinməz iz qoydu elin dilində, sönməz məhşər oldu, köz oldu getdi. Tanrıdan köhlənən saz oldu getdi. Gözlər baxdı, insan cahan izləndi, ürəkdə söz cilalandı, üzləndi, sıralandı, sətirləndi, düzləndi, bir yığın kitaba söz oldu getdi, tanrıdan köhlənən saz oldu getdi.
adət ənənəyə qoymadı dəbi, gənclər nəsihət bildi ədəbi, nizamdan düşmədi ilhamı, təbi, ruhən qocalmadı, yaz oldu getdi, tanrıdan köhlənən saz oldu getdi. El oba toyunda oynayan oldu, doldu hər hikmətə, söz duyan oldu, hey coşan, qaynayan, çağlayan oldu, töv bir mahala diz oldu getdi, tanrıdan köhlənən saz oldu getdi. İsrail, hey yazdı vəfadar üçün, Şam kimi əridi düz ilqar üçün, yaşadı el üçün, evlatlar üçün, fəxirlidir sima, üz oldu getdi, tanrıdan köhlənən saz oldu getdi. Bəli, bugün cismən aramızda yoxdur, ruhən Şuriyə müəllim bizləndir, o bəlkə də mən atama yazdığım bir şeir var idi, o gəlin, hər şeyə qəmət olmayalım. O göydə bəlkə də bir ulduza döndü və bugün elini obasını izləyir. Allah Şuriyə müəllimə rəhmət eləsin, qəbrin nurla olsun. Qaldırıq, şahar köçəridir. Müdavad edir, bir də faiqdir bunları elə dəvət eləyir, inşallah gəlsin, ürək sözlərini, məlumat edir, şahar əqində təəssüratlarım desin. Her yetime şair demeyi olmaz. Yok ey, adam öz çerçevesini gözlemelidir. Şair Şuriyanın karşısında baş eğerim ona göre ki Allah adım yazılırsın. Şairin içine kitabı çıkıyor, o terterde Toğuk Mellim var. Redaksiyonun müdürü ile bilin ki yoldaşlarda terminal olan var da dostumuzun, kağımızın bir de odur. Mecliste orada oturup Söyfet Eylen'de dedi ki, Köçer'e o kadar şair şair değil ki, dedim şair şairse de senin kadar olur. Yeni bir tane içine kitabın çıkma, şair kime değiller, dedi yok. Gecə qorxuram ki, Füzuli ilə Nizami gələ qapır deyə, deyər bu cahanda şair sənsən, yoxsa biz. Baxın, sənin qadan alıb 20 dənə kitabın müəllifini özün şair sanmırsaq, elə hər yetənə şair demək olmaz. Mən üzr istəyirəm, Şair Şuriyanın dərinliyini, Şair Şuriyanın kamilliyini, Şair Şuriyanın dünyada hansı zirvədə olduğunu bizim qəhrəman tərtər hamısı sakinləri, əlliləri, mənim kimi veteranları, polis işçiləri, hətta şəhid ailələri heç vaxt onadan deyil. Allah o dünyasını versin. Bir daha Şair Şuriyanın qəhrəman tərtər fərq edir, edəcəkdir. Çünki Şair Şuriyanın üzr istəyirəm məclisdən bir ifadə işlədəcəm. Ələsgər yadır ki, yerin göyün ərşin küsün insanın günü bir övrəsi aynadın oldu. Aşıqalı yadır ki, yerdə, göydə, indi, cinni yoxcan haqq əmir elədi, yer nədən oldu. Əzərli mükəli yazır ki, 100 min təbif gəlsə bilinməz dərdim var, deyirəm, ölürəm, demirəm, olmur. Deməkdə məqsədim budur ki, Şah Şürəni bir misrası burada xatırlatmaq istəyirəm ki, dəriyə qədər qəmin var, dəriyə qədər günahım var. Gör, bunları tərazilaşdırıb gətirəndə, mən hər yanda, hər məclisdə, çox yerdə deyirəm ki, Şah Şürəyə tək, necə deyirlər, Azərbaycanda düz deyil, Zəlifxan Allah ömür versin, Zəlifxan fəxrimizdir. Zəlifxan Türk dünyasının şairidirsən. Mən ona Türk dünyasının həqiqət şairi Şuriyə müəllimə demişim. Allah o dünyasını versin. Allah necə deyim bu eməlləsin ki, Xudayı Xudavəndə aləmiyyəsi ki, o torpaqlar alınsın, onun uruğu da qoyuşaq olsun. Nə deyim, valla mən söz deyərdim, söz çox şey yox, sənin qədər alıb gəlib, adam söyləri də. Bir daha deyirəm ki, Şah Şuriyənin qarşısında baş əyirəm və evlatlarına, qohuma, qrəbəsinə, necə deyərlər, dostanışlarına hamısına deyirəm ki, Allah rəhmət eləsin, Allah o dünyasını versin, Allah dosta danışa dəyməsin. Nə deyim, ay axın, Allah köməyin olsun. Sağ ol, sağ ol. Əyləşmirəm, çünki Şuriyə müəllim rəhmətli mənim müəllim olub, mən heç vaxt onun qarşısında oturulub ona cavab verməmişəm. Allah qəbrin nuruna da olsun. Bu Araz müəllim başda olmaq şərti ilə burada çıxış edənlərin hər birinə dərin təşəkkürümü bildirirəm. Şuriyə müəllim həqiqətən də haqq şairi idi. Tərcinəsi var, qoşması var, cəraylısı var, müxəmməsi var, poyonması var, əsəri var, sevgi şeiri var, dini şeiri var. Mənim müəllimim olaraq mən yenə onun ruhu qarşısında baş əyirəm, həm də əmim olub, mən məktəbdə müəllim deyirdim, kənara çıxanda əmi deyirdim. Çünki Allah hər ikisinə rəhmət eləsin, əmim maşallahla çox yaxın dost olublar. O cümlədən Göyçə mahalı, Azərbaycan xalqı, Türk dünyası son bir ilin içində iki dahimizi itirdi. Allah hər ikisinin qəbrində olsun. Aqqad müəllim, Şuriyə müəllim, bunlar iki başlı Elbrus dağı idi.
Bunlar eldən, obadan, vətəndən getdilər. Şükür müəllimin dini şeiri əlbə çoxdur. Elə burada Hacı sağ olsun dəvət elədi. Onun bir dini şeirini söyləyib əyləşirəm. Valla çatındır Şükür müəllimin sözlərində danışmaq. Çünki o dahidir. Biz də bu dahinin damcılarından götürmüşük, öyrənmişik. Lazım gələndə məclislərimizdə deyirik. Dəli çölü, aç gözünü, bu qoca dünyanı gör. Qətrələrə meyil salma, sən başa rəmbanı gör. Adil kimdir, qadir kimdir, yeri göyü yaradan, Məhəmmədə nazir olan, 300 qranı gör. Qolu bağlı bir nökərsən, Şah Mərdən Əliyə, Dövdül atlı, zilfüqarlı, Sirli Fırhan Əliyə, Məzlumların köməkdarı, Canım Qurban Əliyə, Döndərib təhaq yoluna, necə müsəlmanı gör. Həsən, Hüseyin Qulusan, çağır yetsin dadına, Fədi deyilə canbaşını Həzrət Abbas adına, Şömrüləyin İbn-i Ziyad yandı məşəl adına, bir bak necə qəbul olub, İsmail qurbanı gör. 124 min nəbi gəlib gedib haqdır bu, beş fəndi a, alinə bax, heç millətdə yoxdur bu, ömrə günə bel bağlama, rötəri taxdır bu, inanmırsan den geriyə, təb Süleymanı gör. Mehdiyan sahibən zaman çatılıb tükünhana, Pisara sərrəf şüreyə, körül bağlasan ona, həyat özü bir məktəbdir, cəmi qanan insana, bu beş günlük dərfənə də gəl yaxşı yamanı gör. Qedasılar, əmək çəkmə, zəhmətin əldən gedər, naməhrəmə ağız vermə, ismətin əldən gedər. Talihinə nə yazılı bəzəl axır gedəssən, hər kim desən var yalandır, ziynətin əldən gedər. Pis ağızdan pis söz çıxar, pis fikirdən pis əməl. Dostluğa bax qarşı gəlsən, sor halını sən əzəl. İnanma yağlı dillərə, ağzın olardır xəzər. Düzəlməsi müşkül olar, ziyyətin əldən gedən. Əsrgəmə gərəkdirsə, ver canını cananı. Əsli soyu öz yerində, dədənliyib qananı. Söyləmə gövhər sözünü, nadan oğlan adana. İtirər o sikmətini, qiymətin əldən gedən. Ay şiroya, nanəciblər körpüsündən keçmə gəl. Namətlərin əllərindən dağda alıb içmə gəl. Hiləgərdən məsləhətçi, yaltaqdan da seçmə gəl. Həyasızdan həyə saxla, qarmətin əldən gedər. Allah Şükür müəllimin qəbrim nurla doldusun. Onun, mən Araz müəllim dediyi kimi, qardaşım Tezat müəllim dediyi kimi, onun ruhu qarşısında baş ayıram. Mən Allahın da olsun, Şuriyan müəllim dəfn olandan hələ bugünə qədər mən üzümü də qırtdırmadım, çünki mənim borcumdur. Bir axsaqqalım kimi, əməm kimi, böyüm kimi mənim borcumdur. Mən bir dəfənin qarşısı, ruhu qarşısında baş əyirəm. Allah rəhmət eləsin. Sağ olun, aşkım. Evdən yox, eldən getdi. Azərbaycan xalqından getdi. Azərbaycan ədəbiyyatından getdi. Mən bir qohum kimi, bütün qohum qardaşım da buradadır, qohum əqrəbamısı buradadır. Mən Şuriyə müəllimin ruhu qarşısında baş əyirəm. Allah ona qəni-qəni rəhmət eləsin. Mən Şuriyə müəllimin bir şiirini demək istəyirəm. Şuriyə müəllim doğrudan da bizdə çox olubdur. Bir yerdə əyləşmişik, çox söhbətlər eləmişik. Doğrudan da əvəzsiz insan idi. Azərbaycan ədəbiyyatından, Azərbaycan incəsənətindən. Valla o televizorda çıxış eləyəndə üzr istəyirəm, mənim nəvələrim də yığışırdı ki, baba Şuriyə müəllim çıxış eləyir. Bu xəlikdən nərdən Hasan? Şeş-beş verən zəhərin ola. Ortalığa bəhs qoyasan, atarmağa xəyərin ola. Söz biləsən, demək üçün. Dost tutasan, kömək üçün. Bu dünyanı yemək üçün. Ağılsın, dərin ola. Ey soruya, ol giyəsən. Yalan gözə gəlməyəsən. Bir deyənə bekləyəsən. Arxada bir mənim ola. Bugün sənin ruhun qarşısında biz baş əyirik. Sizə fərz edirik. Allah rəhmət eləsin. Allah yerdə qalanlara səbr.
rəhmət versin. Allah qalanların üzünü ağ eləsin. Bütün qoyanlar qarşısında mən baş əyirəm. Hamısı Allah rəhmət eləsin deyirəm. Bütün ailəmiz adından, qardaşlarım adından. Çox sağ olun. Allah qalanlara rəhmət eləsin. Mən bura çağırdığınız üçün sizə təşəkkürümü bildirirəm. Minnətdarım. Biz yaşda kiçik olsa da özüm axıra saxladım. Hər yerdə olsa da gərək adam öz sənətkarına, qonağa hürmətimiz var, şübhə yox. Özümüzün sənətkarlarımıza qiymət verək, bir də bizim gözəl, belə deyək ki, Allah rəhmət eləsin müəllimə, xanəndəmiz var. Şürəy müəllimlə çox yoldaşlıq olub, bir yerdə çıxışlar olub, mütəlim olub, dəvət edin inşallah buna bir o dövrə sözlərini desin. İdam yanı balaca olduğuma görə, Şöyrə müəllimin haqqında danışmaq hər bir insan üçün mən elə başa düşürəm çətindir. Ona görə ki, o insan hamıya yol göstərən olub, elə biri də mənim özüm. Bir aşağı müəllim gözəl dedi ki, bizim ustadımızdır. Oturmağımızı, durmağımızı, toyda özümüzü aparmağımızı, necə oxumağımızı, necə insanlarla rəftar eləməyimizi hamısını Şöyrə müəllimdən öyrənmişik. Yəqin ki, bizim Azərbaycanımıza bəlli olan sənətkarımız İdris müəllim də burada oturub. Yəni, bizdən çox böyükdür, hər şeyi bilir, görür. Şuraya müəllimdən də çox yoldaşlıq olubdur, yəni müəllim də bunu təsdiq edə bilər. Ümumiyyətcə, çətindir müəllim haqqında danışmaq. Yəni, mən bir onu deyərəm ki, Allah Şuraya müəllimə rəhmət eləsin. Şuraya müəllim getdisə də izləri, sözləri bizimlə qaldı. Hamımızın ümid yerimiz idi. Dara düşəndə soruşurduq, şiirlərindən, qəzəllərindən hər bir yerdə oxuyub özümüzə çox sağ ol qazanırdıq. Buna görə də mən müəllim haqqında çox danışa bilmirəm. Çünki biraz çətindir. Ona görə də Allah müəllimə rəhmət eləsin. Qəbrin nurla doğsun. Qalanlara can sağlığı. Yəni biz elə bir insan itirdik ki, geri bir qayıdan insan deyil. Onun varlığı həmişə bizimlə olacaqdır. Allah rəhmət eləsin. Qəbrin nurla doğsun. Elə öz kəndimizə, elimizə, obamıza da yenə deyirəm ki, Allah səbir versin. Allah rəhmət eləsin. Mən elə bilirəm ki, Şuraya ölməyib. Yaşayır. Mənə elə gəlir. İnsanın ölməyi yoxdur. İnsan sadəcə dünyasında yaşayır. O adam ki, həyatda bir iz qoya gedər. İstəyirsən əsərindən, istəyirsən şeirindən. Yəni, belə adamlar yaddan çıxmaz, daim edə. Görürsən, məsələn, öndə gedən peyğəmbərlər, 14 məsumlar və ondan sonra sənət adamları ki, has ki, xalqın qəlbində yaşayır, onlar daimidə yaşayır. Ölmək, Allah deyə dirli həyat oradadır, ölmək yoxdur. Amma belə də, bəli, həmişə də aramızdadır, elə ondan da həmişə fəxr eləyir. İnşallah bizim burada da bir qonaq Kərbəla qardaşımız var, ona da fürsət verərik, Qurandan bir neçə ayə yəqin ki, oxuyar, burada davam edirik. Amin, Allahümə, sallallahu Muhammedun və əli Muhammed, rəhməlləhümə, yəqraul fatihəti. Bismillahirrahmanirrahim. الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد Artıq dərəcədə Quran ayəsi var. Quran oxunan zaman dinləyin və susun ki, bəlkə onun sahəsində rəhm olunasınız. Allahım, biz salavatda, din uğrunda, vətənunda şəhid olmuş şəhidlərin və Kərbəla şəhidlər haqqında. Allahım, sallallahu Muhammed və Ali Muhammed. Salavat xətmi eləyək, düşmən tapdaq altında qalmış. Cəmi müsəlman qəbristanlıqları ruhları haqqında. Allahım, sallallahu Muhammed və Ali Muhammed. Salavat uzaqdan, yaxından əziyyət çəkib gələnlərin əmvatlar ruhlarına Allahümə sallallahu Muhammedun və əli Muhammed. Bir salavatda cəmiyyən qoracaqdan dünyasını dəyişənlərin ruhları haqqında Allahümə sallallahu Muhammed və əli Muhammed. Bir salavatda 7 gün ki, haqq dünyasındadır mərhum səbəb yarışırıya Həsən oğlu ruhuna Allahümə sallallahu Muhammed və əli Muhammed. اللهم بلغ وأرسل سواب حما قرأنا من كتابك الكريم وآياتك العظيم هدية منا وسيلة إلى روح المرحوم المغفور المبرور المعلوم أبحة محمد وآله وبحرمة سورة الفاتحة
Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyake na'budu ve iyyake nestaîn. İhdinas sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim gayril mağdûb aleyhim veleddâllîn. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahu samad lem yelid ve lem yulad. Velem ye kullahu Dönlü çöbede Uza Allah'tan ustadımıza rahmet edirəm. Təbii ki Şuriyə müəllim Ulu Göyçə bağlıdır. Eləcə də bütün Azərbaycanın bir mayağı idi. Bir çox yazarlarımızın belə bir fikri var ki, təciz ustad Aşıq Ali ilə başladı, Şuriyə müəllim də yekun ulaşdı. Qoy, Şuriyə müəllimin yaradıcılığı necə ki var, bu dillərdə yaşayacaqdır. Mən uca yaradandan ustadımıza bir daha rəhmət deyirəm və alı nəfəsli, ələsiyyər dualı bu ustad ocağı qoy davam eləsin. Axşına mən həyatda uğurlar arzulayıram və bu hesab edirəm ki, tək daş şəhərlərin, tək gölçərlərin, yox, bütün Azərbaycanın ilkisidir. Hər birimizin başı sağ olsun. Ustadımıza bir daha rəhmət deyirəm və hər birinizə təşəkkür edirəm. Bizim bir daha bir qonağımız da var. Aydındır ki, torpağın suyun təsiri var. Yəni, Ağdam şəhərindən xanəndədir, gözəl xanəndədir, Rəfəl müəllim dəvət edir inşallah. Bu da yəqin ki, yaxındılar, dostdurlar, şübhəsiz ki. Əlimiz, əziz Göyçə mahalı, əziz Qarabağ ilə bütün Azərbaycan xalqına dərin hüzurundan baş sağlığı verək. Allah Şuriyə müəllimin qəbrini nurla doldursun. Bu, böyük Azərbaycanımızın itkisidir. Allah balalarına can sağlığı versin. Akşin müəllim, Şuriyə müəllimin davamçısıdır. Mən Allahdan Şuriyə müəllim balalarına can sağlığı, uzun ömür arzulayıram. Qoy onun balaları o qədər xoşbəxt olsun ki, ruhu da şad olsun. Allahdan bir daha, cəmi bu eldən gedən bütün ziyalılara Allahdan rəhmət diləyirəm. Allah rəhmət eləsin. Növbəti bu eldə, bu cəmaatda şadlıqlar olsun. Allah şadlıqlar qismət eləsin. Cəmi bu kənddə, bu mahalda dünyasının dəyişənləri bilirəm mən bugün bildiyim məlumata görə. Şuriyə müəllimdən başqa burada bir neçə dənə üzr yeri var. Hamısına başsağlığı verirəm. Allahdan rəhmət diləyirəm. Sabahlı ziyalılarımız, müəllimlərimiz olub. Allah hamısına rəhmət eləsin. Mən bir neçəsinin adını sanayacağım. Allah rəhmət eləsin. Tanıverdi müəllim, Mehdi müəllim, Namaz müəllim, Şuriyə müəllim, Tahtıq müəllim. Və bunların hamısı ziyalıdır və onlardan da bəhrələnən, yetişən Bəlkə də 70-ə yaxın mühəndislərimiz olub burada, qonaq mühəndislərimiz də var, qonaq görür ki, buranın sakinidir. Bax, elə o yetirmələrdən də biri çox xeyrxahlıqla, yəni cəmaatın çox kütləsi onun yanında işləyən, rüzülü verən Allahdır, bəndiyə bəndənin əlinlə verər. Yurdun müəllim də dəvət edir, bəndi neçə gündür buradadır. Gəlsin müəllim haqqında yoldaşlar çox olub, həm elə qohum, həm kəndin oğlu kimi. Hələ biz fəxr edir ondan, gəlsin də neçə sözünü inşallah versin. Allahdan rəhmət diləyirəm. Şuriyə müəllimin yaxınlarının, qohumlarının, mən də qohum, hamısına baş sağlığı verirəm. Şuriyə müəllimin doğrudan da mənim və mənlə oxuyan uşaqlarım, kənddə oxuyan üçün çox böyük əziyyət olubdu. Yəni, biz hamımız onunla bəhrələnmişik, biz o öyr gəlirdi. Bizim sənətimiz, yəni biz riyaziyyətdir də bizim sənət, mühəndisik. Bizim müəllimimiz olub, bizim əlimizdən tutub, bizə yol göstərib, öyrədirdi. Allah rəhmət eləsin anam.
mikrofonu verə inşallah bu görə satarsa. İctimai televiziya kanalında ovqat verilişi gedirdi. Şuriyə müəllimə həsr olunmuş bir veriliş idi. Mən evdə televizorda oturub ona baxırdım. Vasiyon deyim, biraz da yaxşı mənada həsət hiss keçirirdim. Şuriyə müəllim qəşək döşəkçə yastıq dirsəklənib. Aparıcı da gözəl bir xanım idi. Və ətrafında yenə xanımlar vardı. Şuriyə müəllim şeirin cazibəsində elə bil ki, aşıb daşırdı, bir təlatum yaratmışdı. Orada aparıcı xanım bundan soruşdu ki, sənin heç dostların varmı? Kimlərdir? O birinci əvvə deyir ki, Tərtərdə bir Tofiq Yusif var, mənim ən yaxın dostumdur. Hala damladım, çəkmədi. O demək deyir, Şuriyə müəllimin elə tək dostu mən olmuşum. Yox, o, bizim aramızdakı olan münasibətə, dostluğa verdiyi qiymət idi. Biz uzun illərin dostuyduq. Onun ailəsi ilə bizim ailəmiz, elə bil ki, çox yaxın ailədir. Gəlirdik, gedirdik. Bəzən biraz ləngiyəndə mənə çox təhniz edirdi. Birdən telefonla soruşurdum, nə var, nə yox? Deyək ki, dünən görüşmüşük, bir gün yenə deyirdi, haradasam, hə? Niyə gəlmiyəm? Mən bəlkə də Şuriyənin yaradıcılığına ən yaxın olan adamlardan biliyirəm. Onun insanlıq keyfiyyətlərini hələ kənara qoysaq. Şuriyə müəllimin bir neçə kitabına ön söz yazmışam. Və sonuncu kitabına da bir iki üç gün qabaq, bundan qabaq İman müəllim İman Qılmanlı, sonra Araz Yaqubovlu o kitabın birində mənə verdilər. Orada da mənim yenə ön sözüm var. Yəni, ürəkdən gələn sözlərimdir. Şuriyə müəllim nəhəng bir şair idi. Nəhəng azman bir poeziya vurğunuydu. Mənim kimi elə belə şairlər onun yanından pərsinə bilməzdilər. Baxmayaraq ki, ona yüksək qiymət verdi, yazılarına yüksək qiymət verdi. Amma Şuriyə müəllim, mən Murul Dağı bilirdim, mən elə bil ki, ətəyimdəki o balaca, nə bilim, siz yenə təpələrdən zaten bilirdim. Adam var, siz bilirsiniz, evdən gedir, adam var, kollektivdən gedir, adam var, eldən gedir. Şuriyə müəllim eldən getdi. O yaxşı dostuydu. Həqiqətən yaxşı dostuydu. Mənim 8 kitabımdan ikisini, üçünü, o demək olar ki, təkidlə, təkid eləyim, ay yazdırmışdır. Elə bil, bəzən özünü, öz yaradıcılığını unudub ancaq mənim haqqımda fikirləşirdi. Mövzuları mənə verirdi. Bundan da əlavə, yenə deyirəm, evlərində, bizim evdə, ailələrimizdə bir yerdə xeyli şöyrə kəsmişik. Mən çox arzulayardım ki, bundan sonra həyatımızın nəyi qalıbsa, birazı qalıb bilirəm. Çünki artıq bir nəslin yarpaq tökümü başlayıb. Biraz qabaq Məmməd Aslan getdi, ondan sonra bir Qasım Qırqızlı vardı, Xocalının səsi gəzirdim, redaktor idi, ən yaxın dostlarım idi. Sonra Şuriyə müəllim, sonra növbə çatır da yavaş-yavaş. O Allahın işidir, ona qarışmayaq. Amma Şuriyə müəllim həqiqətən məni çox göynətdi. O ağrıyırdı, mən onun yanına tez-tez gəlirdim. Birdən deyirdi, zəng eləyirdi, əkçi vardı. Tabii orada filan dəllək var, onu götür gəl, qoy mənim baş gözümü təmizləsin. Bayan tabii evdə bir qonağımız var, gəl maşının onu apar Bərdəyə. Bax, bu qədər əkçimiz, bu qədər səmiyyətimiz vardı. Mən nə deyim, Şuriyə müəllimin ən yaxınlarına Şuriyənin itkisi nə deməkdirsə, mənə də o qədər itkidir, mənə də o qədər köynə verir.
Allah rəhmət eləsin. Yeri beyişdə olsun, qəbri nurla dolsun. Bəzi adamlar var ki, bayaq dedim, onların itkisi uzun müddət zaman-zaman adamın qəlbində yarıya çevrilir, bir göynəm olur. Şüriyə müəllim belə insanlardan idi. Həm yaxşı dost, həm gözəl şair, həm səmimi bir insan. Allah rəhmət eləsin, Allah sizin dövlənlərinizə rəhmət eləsin. Sağ olun. Rəhmət edirəm. Allah rəhmət eləsin. Şüriyə müəllim tək daş şəklin yox. Mən deyirəm ki, bütün Azərbaycandan getdi. Daş şəhər cəmaatı Şair Məhəmməd Hüseyindən tutmuş yönü bəri bütün kəndlərə, ətraf kəndlərə nümunə olub. Nəyə görə? Ona görə ki, oxucuları ilə, aşıqları ilə, şairləri ilə, savadlı müəllimləri ilə, incinirləri ilə. Ataların bir sözü var ki, su gələn artdan yenə su gələcək. Şuryanın oğlanları var, nəvələri, nəticələri var. Yəqin ki, irsini yenə də davam elətdirərlər. Yenə də mən bir kəndçi kimi Şuriyə Allah rəhmət diləyirəm. Onun bütün istəyənlərinə başsağlığı verirəm. Sağ olun. Bu Qarabağ müharibəsində Allah rəhmət eləsin bütün şəhidlərimizə. Mən seçmirəm, amma elə belə təxminən bilirəm ki, ən çox bizim kəndən itki verdilər və orada iştirak edən yoldaşlar, əlillər, veteranlardan burada əyləşənlər var. Xahiş edirəm, onlardan kimin sözü varsa, Cəsim müəllimlə onların həmişə toplantıda bir yerdə olub, onlarla müəyyən bir yığıncaqlar da olub, sözünü deyə bilər. Ben Başəmin oğlu kimi, Qarabağ əlli kimi, Şuraya müəllimə Allah rəhmət eləsin deyirəm. O evlatların başı sağ olsun. Mən Şüriyə müəllimin 94-cü ilin may ayında Füzulidə gördüm rəhmətliyi. Bir nəfər yoldaş vardı, ondan ancaq gəlmişdi. Elə orada görüşdük müəllimlə. Dedim, müəllim, nəyə dedirsən? Müəllim orada bizə dedilər ki, mən gəlmişəm burada hərbçilərlə görüşməyə. Elə bilməyin ki, siz vuruşursunuz burada dedim. Mən həmin sözlə, həm də ön cəfədə əsgərlərimizlə görüşürəm. Allah ona rəhmət eləsin, torbağın durunan olsun. Mən Qarabağ əllərin adından ona başsağlığı verirəm.
yaram şair oğlu. Mermana, mermana, her köşe dünya salamat kal. Boşansın sözü seni. Ay baba yatmadı. Başınız sağ olsun Akşin. Allah hamd eder. Ölse de elimizin ovamızın böyle güzel şair oğlanları, onların cismen cismleri öler. Onların her dakika onları isteyen kesler, onların sözlerine böyle şairleri hemşe yaşadılar. Büyükü beziz günde elimizin ovamızın kızıl gelenli oğlu. Serrat Şüriye'nin kırkı tamam olur. Koy kebri nurla dolsun. Kovuşta da bu insan ebediyete, kovuşta da bu insan hakka. Böyle insanların sözleri ölmür. Koy böyle oğlanların sözünü, şiiri yaşanan oğlanlar var olsun. Ve bugünkü beziz günde şairin yakınları, doğmaları, azizleri, şair isteyip bugün eziyet çekip buraya gelenler. Hamınızın başınız sağ olsun. Allah rahmet eylesin. Sağ olun Nazır Kala. O fikirlerine bir sözü elave edeyim. Sizlerden karşı veririm kadınlar geçsinler eve. Burada LTV kanalı, region kanalı var olsun. Onlara teşekkür ile ailemiz lazımlar. Şuraya meldim sevenler lazımlar. Bugün burada doğru çekmişler olacak. Yani sizlerin o üreh yağınızı biz içimizde çekiriz. Siz ağlamakla biraz o istemiyoruz ki o çekilse bunlar biz onlar. Ama o şairlerle bağlı şüphe dedim, bu da Allah'ın. Allah'ın işidir, Allah'a kurban olun. Bizi Allah yaradı, Allah da aparırız dergahına. Allah'ın, belki de bu da bir hoşbeyat değil ki son megamlarda şair... Behman nedi? Zerifhan Yağıp öldü. Mehmet Aslan öldü. Mehmet Demirçioğlu dünyasını değişti. Şüriye Mellim dünyasını değişti. Algaç Mellim iki gün bundan önce ayın 12'sinde artık il dönümü oldu. Allah her birine rahmet eylesin. Allah'ın bildiği meslehetti. Hamınız var olun. Yakin ki bu zaman size besleyerdi. Var olun. محمد معالف بالفاتحة بسم الله الرحمن الرحيم الحمد لله مالك يوم الدين إياك نعبد وإياك نستعين سنن أنت المغضوب عليهم الضالين بسم الله لم يلد ولم يولد ولم يكن له محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم أما تحيها ونفس وما سواها فألهمها فجرها وتقواها قد أفلح من زقاها وقد خاب من دساها فقال لهم رسول الله ناقة الله وسقياها فكذبوه فأقروها فدمدم عليهم عقباها العالمين اللهم بلغ وأوصل سباب هذه سورة الشمس لسيما المرحومين المخفون المعلوم بحق الفاتحة مع السلامة بسم الله الرحمن الرحيم الحمد لله مالك يوم الدين إياك نعبد وإياك نستعين صلى الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين لم يلد ولم يولد ولم يكن له الله رحمه الله رحمه الله رحمه الله
mən də dəyərəm. Allah rəhmət eləsin. Cami şairlərimizə, dünyadan gələnlərə. Şair Şüriyə gözəl şəxsiyyətdir, gözəl insandır. Şair Şüriyə ilə qəhrəman tərtər şəxsən, mən tərtəri kimi, döyüşçü kimi, əlim veteran kimi. Dirmatur orqan işçisi kimi şairin qarşısında baş əyirəm. Onun qurucu qarşısında baş əyirəm. Ona görə ki, Şair Şüriyə sözün sərrafı deməkdir. Onun kitablarına nəzər salanda, oxuyanda, orada bir şeirin izadə versəniz elə bilə deyərəm. Deyir, dəriyə qədər günahım var, dəriyə qədər qəlmim var. Köməkdarım Qadir Allah, oğul Məhəmməd Əlidir. Gecə gündüz üç sürtərəm onu xaki parayına çağırıram o şəxsi ki, sizdir Qudret Əlidir. Ürəyində əzbərimdir, Əfsəl Müsəl Peyğəmbər. Beş ali pəncə, mən onlara qul kəşməm. Millətin dar gündü, çəkildi, ey qəndər, həmi kəramət, həmi cəsarət, həmi qeydət Əlidir. Yerin göyün, ərşin kürsü sahibidir bir Allah. Hər kəlmənin, hər şeyin əvvəldir Bismillah. Mən sənə bel bağlamışam, əlinlə vəlullah. Şuriyəyəm, yəqin biləm, verən nüsrət Əlidir. Məllim, and olsun Allaha, mən çox şairləri kitablarını oxumuşam. Zəlifadırdan da şair bilir, Allah rəhmət eləsin, dostum edirik. Barat Müsən Yazadır, yaxşı şair dostlarımız var. İndi Daşkın Bazarın yerisi yəqin ki, şair tipli adamlar var, amma ancaq hər yetənə şair demək olmazdı. Şair Şuriyənin o qədər dərin sözləri, o qədər mənalı sözləri var ki, hətta bir məclisdə mənə sual verdilər ki, yerlə göyün arasında olan məsafəni and olsun Allaha məşər məsələsi vardı. Orada gəlib Şair Şuriyənin yanına, dedim, Şair, sənin qədər qal, baş qərimin məsələsi var idi. Sidqi ilə çağıran uşaqların xası qəribən vətənə sən yetir məni. Ya xətən, ya ümmət ağası, qəribən vətənə sən yetir məni. Məlum, o sözün axırı mənasını mən bilmədim, gəlib Şair Şuriyənin soruşum. Dedim, Şair, sənin qədər qal, mənə məclisdə belə sual verdi, dedi, dünyanın əvvəli ilə axırı xəbər alır, hə? İndi Şair Şuriyə gör hansı dərinlikləri bilirdi. Allah qəmgər rəhmət eləsin, quruq qarşısına baş əyirən qəhrəman tərtərin adından, şəhidləri adından, veteranları adından, polisçiləri adından, nə deyim daha, Allah bir daha Bərdə cəmatına, Bərdə xalqına, Bərdə elinə, obasına yenə deyirəm, göz aydınlığı verirəm ki, Allah qəmgər rəhmət eləsin, şairin qarşısına baş əyirəm. Şuriyə müəllim sənəti ilə, şeiriyyəti ilə, şəxsiyyəti ilə bütün xalqımız arasında örnək olan bir sənətkardır. Mən bugün Şuriyə müəllimin ruhu önündə baş əyirəm. Onu sevərlərə can sağlar duyuram. Əsli xəzan yeri vaxtsız ayırlar. Soldu baxçamızın bir gülü getdi. Sənət dünyamızın, söz dünyamızın susmayan məlbəkat bir gülü getdi. İllərlə dincəlib nə yatan şair, ellə nəfəs alıb boyatan şair, mürgüdən milləti qoyadan şair şiirlər üstündən mürgülü getdi. Ələdi gözündən ellər sel dolu, söylədi bayatı, ellər il dolu, sinəsi altında gövhər dəl dolu, neçə xəzinələr mürgülü getdi. Ay zahid sındırdı səndə qüruru, kör uymuş fələyin əqli, şuuru, ağlımın zəkası, gözümün nuru, ömrümün mənalı min ili getdi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Şuriyə müəllim ölmüşdür. Mən yaşayacaqlar boyu. Üstad, önündə baş əyirəm. Gəlbim ondan da olsun. Özünü bəzəmək asandır, asan. Gərəkdir olasan el yaraşığı. Danışanda elə danış, şirin ol, acılıq olma dil yaraşığı. Nadana nə dərin, çalış üz dayan. Həyata baxışda aydın göz dayan. Könül həmdəminə doğru düz dayan, ol vəfə əhlinə gül yaraşığı. Koroğlu Cavanşir Babək canlı ol. Vətən üçün vətəndaş şöhrət şanlı ol. Səxavət əhli ol, din imanlı ol. Bil ki, səxa ələ, əl yaraşığı. Doğru kəlamda bit, doğru sözdə bit. Tarixlərdə qalan cığır izdə bit. Əl alıran çiçək ol, dağda, düzdə bit. Qoy olsun ətrin çöl yaraşığı. Ömür dastan olsun, hekayət olsun. Ruh gələn nəsilə güc taqət olsun. İsrail, sözlərin həqiqət olsun. Ey şair, qal haqqa uzanan yol yaraşığı. Qal haqqa uzanan yol yaraşığı.
İlk evvel Şuriye müəllim, bir müəllim, riyaziyyatçı müəllim kimi elimizin, obamızın təhsilində və sonraki devirlərdə öz qabiliyyəti, ruhu, şairliyi məqamında olduğu üçün elimizin, obamızın böyük toy məclislərində, kiçik toy məclislərində, o cümlədən ən xırda şənlik məclislərində o məclislərin yaraşığı olub, bəzəyi olubdur. Şuriye müəllim həm də bir vətəndaş kimi gözəl vətəndaş olub. O ölkəmizə yağı düşmanlarımız, erməni qəsbkarları hücum çəkən zaman o bir hərbiçi jurnalist kimi fəaliyyət göstərib. Quranımızı, dinimizi gözəl bilən bir şəxsiyyət kimi o şəhidlik zirvəsinin ən ali məqamını gənclərimizə aşılayıbdır. Və bizim əsgərlərimiz qarşısında dəfələrlə çıxışları olub, görüşləri olub. Bax, bu mənada Şuriye müəllim elimiz, obamız üçün gərəkli bir insan olub, əvəz edilməz bir şəxsiyyət olub və onun getdiyi yol mənə ilə gəlir ki, hələ çox-çox uzaqlara gedəcək onun sözləri, çünki şair bir cümləsini deyim ki, ahsaqqal düz olsa cavan pozulmaz. Bəli, bu nəsil-nəsil, əsrlər boyu bu kəlam səslənəcək. Və bir sözündə deyir ki, bu dünyanı yemək üçün ağlın, huşun dərin ola. Bəli, bu kəlam sahibi heç vaxt ölməyib. O cismən də getsə, ruhən bizimlədir. Allah rəhmət eləsin, qəbrinizlə gözdə olsun və bu gözəl abidiyə görə onun evlatlarına, mən deyərdim ki, onun oğlanlarına, qızlarına, ümumiyyətlə istəyən, əziyyət çəkən adamların hamısına özlərinin minnətdarlığını Allah üzərinə ağ eləsin. Mən də hamı kimi Allahdan rəhmət diləyirəm. Allah Şahin Şuriyə rəhmət eləsin. O Yazıçılar İttifaqının Jurnalistlər Birliyinin yolundan bərabər. Həm də deyərdim ki, Azərbaycan xalqı gözəl bir hərbi vətənpərvər oğul itirdi. Rəhməti həmişə hərbi hissələrdə əskərlərlə birgə olurdu. Mən deyərdim ki, ordu qurucularının, ilk ordu qurucularından biri də rəhməti Şuriyə. Onun qanında o, ona görə ki, o birinci qaçqınlıq dövründə o ermənin mənfurlarını o pis üzünə vaxtda görmüşdü, gəldi, bu dövrdə də gördü. Ona görə də mən deyərdim ki, elə balaca vaxtından bu vətənpərvər kimi böyümüşdü ki, rəhmətlik axıl yaşında da ikinci, deyərdim ki, bu növbəti Qarabağ döyüşlərində vətənpərvər bir şair kimi həmişə önündə olurdu. Orduda uşaqları ruhlandırmaq üçün o əlindən gələn edirdi. Neçə dənə, demək bizim hərbisi haqqında, əskərlərin neçə əskərlər haqqında gözəl şeirlər yazmışdı. Hal-hazırda onların bəziləri rəhmətə gedirsə, sağ qalanları da var onlar haqqında. Gözəl şeirlər yazıb uşaqları döyüşə öz şeirlə ruhlandırıb. Əskərlər öz silahlarla döyüşürdüsə, o da öz qələmi ilə döyüşürdü. Yenə deyirəm, o bir gözəllik şairi olmaqla bərabər həm də vətənpərvər bir şair kimi rəhmətə getdi. Allah qəni qəni rəhmət eləsin, yeri beşdə olsun, yerdə qalanların başı sağ olsun. Sağ olun. Çox cəmatlərin düzü şairlərin qarşısında aşmaq biraz çətindir. Çünki söhbət sıradan birindən yox, Şuriyə kimi böyük, mən deyərdim klassik şairdən gedir. Mən düzü orta məktəblərində oxuyanda uşaq vaxtlar bir rəhmətli Məhbət Kazımın bir seygahı var idi, orada fələklə nə arasın belə bir şeir var idi. Bu adamın çox gözəl yapışan bir şeir idi. Sonra mən eşitdim ki, bunu Şair Şuriyə yazdı, bu şeirin müəllifi oldu, amma tanımırdı. 92-ci ildə biz Qoçaz dağında döyüşdə olarkən, mənə məlumat verdilər ki, bir nəfər əskərimiz var, amma yaşı 16-dır. Bizim kimdir o elə, bu şütlər yüksətən gətdilər, çox da şaxtalı bir gün idi. Deyəsən, dekabr ayı 92, yanvar ayı 93-cü illər idi. Mən belə baxdım, bağıram uşaq, heç 16 yaşda verməzsən. Dedim, sən kimsən belə? Dedim, mən yendaş kətdən Şahar Şuriyənin oğluyam, Zeyrəm. Dedim, yox, qanun yol vermir, biz sizi qaytarmalıyıq, çünki bu qanunun kənardır ki, sən bura gəlməyin. Bir neçə gündən sonra vetorat gəldi, biz götdük gəldik. İndi kim yadladı, gecə idi, biz gəldi rəhmətin yanı, mən tanımırdım. Tanış olduq, dedim ki, Şuriyə müəllim. Bu vətənpərvər oğlanı biz məcruh geri qaytarmaq. Buna biz qanun yol verməyəcək, saxlayan mələkdə olmaz belə.
Mən elə bildim ki, ilk əvvəl deyəcək ki, yaxşı eləmişsiniz. Dedi ki, komandir, bu onun borcudur, onun yaşının əhəmiyyəti yoxdur. Vətən qorunmalıdır, bu da gedib vətən qorunmalı. Dedim, yox, biz onu saxlaya bilmərik. Bundan sonra bizim münasibətimiz yarandı və rəhmətli Şair Şuriyə, yenə deyirəm, mən çox ədəbiyyat oxumuşam, klasik ədəbiyyatında, Amerika, Rusiya, oxuduqlarım var. Amma yenə deyirəm ki, yəni Allah Taala tərəfindən seçilmiş insanlar var. Rəhmətlik Azərbaycan üçün o sözün yatımlığı, sözün axımlığı və o gözəl poemaları biz oxuduqca və bundan sonra deyək ki, Vəzir Orucov haqqında böyük poema yazdı və bütün vaxtlar demək olar ki, ön xəttdə olurdu şair. Yəni şair bir veteran, bir döyüşçü kimi həmişə bizim qəlbimizdədir və mən onun yüksək intellektual səviyyəsinə, Allaha sevgisinə, Əhl-i Beytə sevgisini mən onda aşkarladım və günü gündən mən hiss edirəm ki, bu böyük şəxsiyyət. Yəni Şair Şüreyli bir şəxsiyyət olmayıb. Yəni bu, nədər deyim, bütün bizim nə qədər yazıçılarımız var, mən dərdim ki, onların sırasında ən önəmli, ən gözəl, ən şərəfli mövqe tutmuş şairdir. Və təbii ki, həmişə olduğu kimi biz itirəndən sonra dərk edirik ki, biz kim itirmişik. Yəni həmişə elə olur da, bir şəxsiyyəti itiririk, sonra heyfsənir ki, yəni belə bir şəxsiyyət aramızdan gedib. Mən yenə deyirəm, mən yəni o qədər də başım çıxmasa da bu deyəm, bu şairdir. Amma, bir veteran kimi, bir döyüşçü kimi Şair Şüreyə demək olar ki, ön xəttdə olub, həmişə əsgərləri ruhlandırıb və onun şeirlərinin təsiri altında meydançı əməliyyat həyata keçirilib, başqa əməliyyatlar həyata keçirilib, Cəmal burada, Rizvan burada canlı şahiddir. Və bir şey də qeyd edirəm ki, Yendaş kənd cəmaatı, yəni bu cəmaatı mən 30 ilə yaxındır artıq, nətər deyim, münasibətimiz var. Bu kənd çox vətənpərvər, yəni böyükdən kiçik hamısı Qarabağın gedən döyüşlərdə iştirak edib. 16 nəfər şəhid var bu kənddən və bunun hamısını, nətər deyim, Şair Şüreyə kimi ağsaqqallar burada o istiqamətləndirib və yaxud müəllim dediyi şeir oxudu ki, ağsaqqal, cavan günah ağsaqqalın yerində olmalı. Yəni, bu kənddə göz ağsaqqallar olub, mən hamıya öz minnətdarımı bildirirəm və Şair Şüreyənin başında, qarşısında baş əyirəm. Allah qəbrinin nur olsun, 25 dirəsin. Beytlər var, mən yaxınlıqıram, mən sunum, mən müslim o yadırlar ki, yəni şairlər də bir-birlərindən şeir yolu ilə zarafatlaşıb, hələ indən belə qiymət alacaq. İndən belə qiymət alacaq. Bir adamı tanımaq üçün onun yazdığı bir kitabı oxumaq lazımdır. O ya, malik insandır və şərtdə kitabı, şeiri yazmaq şərtdir. Şeir hər adamda alınmır. Amma o ilhamı da, o ilhamı da zorlama özüm üçün. O həvəsi də mən deyirəm ki, Şuriyə müəllimində hətta Molla Əmirxanın da şeirləri olub kətdə. Mən bunu onu oxumuşam. Mənim mollam olub, özü də yaxşı molla olub. Allah ona da rəhmət eləsin, qəni rəhmət eləsin. Həqqi düzgün yazan adama şair deyərlər. Başlayıb sitəmimi artırıb. Sinəm üstə çarım çarpal, dağ çəkib yavaş-yavaş. Hicran qəmi pərvanədir, cəsədindir, yanarşam, mən yanıram, o qovrulur,
yağ çəkir yavaş-yavaş. Yəni bunu bir də gətirən Şuriya müəllim həqiqətən də kəndin məhsuludur. Mən deyirəm bu kəndin sərvətidir. Yəni belə insanlara xalqın sərvəti, xalqın mülkü qoyduğu şeirlər Şuriya müəllimin məclisini, belə izdihamlı məclislərini bir də ilində görərik. İlində istəyirəm ki, Şuriya müəllim də heç də Zəlimxan Yaqubdan da qalmaz şəxsdir. Çünki bunların suyu Göyçə suyudur, Göyçə cəmatın suyundandır. O dağlardan, sellərdən gələn saf suların töhfəsidir ki, yəni belə bir fantastik söz xəzinəsinə sahib olan şairlərimiz olub. Vətən üçün, millət üçün, dinimiz üçün, xalqımız üçün həmişə gözəl-gözəl şeirlərindən həmişə faydalanmışıq. Dəyməsin, ay Allah, salma Şuriyəni ondan uzağa, bir xoş baxışınla onlan sadağa, qoru bədnəzərdən o bal dodağa, özgə qeyri bir dəyməsin, ay Allah. Alqayt mənə də bu kətdən diləmirəm. Azərbaycan ən tanınmış, ən populyar, ona mədəniyyətini inkişaf elətdirən gözəl şairlər, söz ustadları hamısı bu kətdən, bu eldən, bu obadan, bu oymaqdan çıxır. Ona görə siz öz qədrinizi bilin. Biz sizin qədrinizi bildik. Ölkəmiz də bilir sizin qədrinizi, dövlətimiz də sizin qədrinizi bilir. Asfaltın ən yaxşı sizdə çəkilir, məktəbin ən yaxşı sizdə, suların, bulaqların, istirahat yerlərinin hamısı sizin o gözəl bədənin ən gözəl güşələrindən birində cəmləşir. Allahdan nə qədər haqqı deyən, haqqaniyyəti danışan şairlərimiz olub, Allah hamısına rəhmət eləsin. Allah Alqayda da rəhmət eləsin. Atası bayram olur, da bayram kişi olur. Bəli. Mən atası bayram kişini Kəlbəcə istisusunu görmüşəm, tanımışam. Mənlə tanış olur, 82-ci illərdə. Həm də bunun qarşısında, yazdığı şeylərin qarşısında hansısa bir söz demiş olalım. Ona görə də sözü veririk, bax, müəllimə ki, uzun illərdir Əlqayət müəllimlə yoldaşlıq edir. Şuriya müəllimlə mən həm əm oğluyam dostluqdur. Həm də Şuriya müəllimin iki dostu olub, sonra birincisi mənim. O 30 il demək olar ki, Şuriya müəllimlə biz bir yerdə olmuşuq. İki gündən bir gündə görüşmüşük. Kitablarının çoxunun birincisini mən mətbəədən götürmüşəm. El olub ki, hələ kraskas əlmə bulanım. Birinci el olub ki, şeirlərini mən oxumuşum. Ya, bugün çox çətindir danışmaq, mənim üçün çox əziz adam idim. Həm də müəllimim olub, Şuriya müəllim. Şuriya müəllim Göyçə mahalının, Azərbaycan ədəbiyyatının çox böyük nümayəndəsidir. Şuriya müəllimin 20 kitabı nəşr olunub, amma səhhəti yol versəydi, sağlamlıq imkan versə, 30-40 kitabı çıxa bilərdi. Yəni, o qədər çap olunmayan şeirləri var. Mən tarixçiyəm, ədəbiyyatla da maraqlıyam. Şuriya müəllimin şair dostlarından gözləyirdim ki, burada onun haqqında, onun yaradıcılığı haqqında bir təhlil versinlər. Amma çox təəssüf ki, mən onu işitmədim. Buradan İsrail müəllimə təşəkkür edirəm. Çox sağ olsun. Xoş sözlərinə, dediklərinə görə. Şuriya müəllimin yaradıcılığına qiymət vermək üçün onun kitabına baxsanız, Zəlimxan Yaqub kimi böyük şair, Allah ona da rəhmət eləsin. Elə Şuriya müəllimin ən yaxın dostuydu. Jübileyində də gəldi, yaxşı çıxış elədi məktəbdə. Mən Şuriya müəllimin hesabına Zəlimxan Yaqubu tanımışam. Telman Qarabağlıyı tanımışam, Tofiq Yusufu tanımışam, Dilarə Zəhliyi tanımışam. Onun hesabına çox adlı sanın adamları tanımışam. Bir surfada oturub çay içmişəm onlarla. Zəlimxan Yaqub yazıb ki, Azərbaycan ədəbiyyatında Aşıq Alıdan, Aşıq Ələsgərdən, Xəstə Qasımdan sonra ən böyük tərcini sutrası Şuriya müəllimdir. Buna ayrı da izahatı ehtiyacı yoxdur. Həm də Şuriya müəllimin yaradıcılığında heç bir şairdə yazışıda olmayan bir cəhət var. O, İslam dinini, imaməti, Peyğəmbərimizi o qədər vəsf eləyib ki, ikinci bir şair yox ki, o qədər onu vəsf eləmiş olsun. Şuriya müəllimin yaradıcılığında elə bir cəhət var ki, heç bir şairdə yazışıda bu yoxdur. Nədir bu? Mən onun bütün kitablarını oxuyub təhlil eləyirəm özlüyümdə. O, hərbiçilərin həyatını, səngər həyatını, döyüş səhnələrini elə təsvir eləyir ki, elə bilirsən ki, özün o döyüşlərdə iştirak eləyibsən. Şuriya müəllim çox böyük şəxsiyyətdir, çox böyük şairdir.
Şuraya müəllimlə fəxr eləməyə dəyər. Çox adamlar onun adından istifadə edib. Mənim özüm də işimi düzəltmişəm. Tanış olmuşam. Yəni, mən Şuriyə müəllim haqqında nə qədər danışdım, mənəvi cəhətdən özüm ona borçlu bilirəm. Mənəvi cəhətdən onu borçlu bilirəm. Allah Şuriyə müəllimə rəhmət eləsin. Allah Şuriyə müəllimin yaxın dostları, Zəlifxan Yaqub, Alqayt müəllimə rəhmət eləsin. Özü şiirində yazıb ki, Şuriyəyəm sözüm qalır. Özü ödüləmli ki, qabaqcadan hiss eləyirdi. Şuriyəyəm sözüm qalır. Ocağımda gözüm qalır, oğlum qalır, qızım qalır, qoca dünya salamat qalır. Ocağımda gözüm qalır, orada tərk edir. Ola bilər, o ölmək məni günahıdır. Mən də onu demək istəyirəm ki, şükür Allaha, özü cismani gedib Allah rəhmət eləsin. Akşin kimi ziyalı oğlu qalıb, Zülfiyyə müəllimə kimi şairə qızı qalıb, Üzeyir kimi oğlu qalıb. Allah ruhunu şad eləsin. Yeri cənnət diyorsun. Nə qədər ki varıq, Şuriyə müəllim bizim qəlbimizdə yaşayacaq. Və Axund icazə versin, onun bir dini şeiri var. Mən onu səsləndirərəm, yəni İslam dini ilə bağlıdır. Şuriyə müəllim yazır ki, adil kimdir, qadir kimdir, yeri göyü yaradan. Məhəmmədə nazil olan 30 cüzvü Qur'anı gör. Bax, İslam dininin ən, belə deyək də, bin öyrəsin qoyan adam haqqındadır. Həsən Hüseyin qulusan, çağır yetsin dadına. Şümrüləyin İbn-i Ziyad yandı məşər oduna. Fəda elə canını Həzrət Abbas oduna. Bir bax, necə qəbul oldu İsmail qurbanı gör. 124 bin nəbi gəlib gedib, həqdir bu. Beş pəncə aləva heç millətdə yoxdur bu. Ömrə günə bel bağlama, bir ötəri təxtdir bu. İnanmırsa, dön geriyə Təxt-i Süleymanı gör. Meyti sahibə zaman çəkilibdir günhana. Bişarə sərraf şuriyə, könül bağla sən ona. Həyat özü bir məktəbdir cəmi qanan insana. Bu beş günlük dar fənərdə gəl yaxşını yamanı gör. Mən onun çox şiirlərini biləm, ancaq vaxt yoxdur. Allah elimizi, cəmaatımızı var eləsin, gələn qonaqlarımız var olsun. Allah onları eldən əyis eləməsin, hamımızın ölənlərinə rəhmət. Çox sağ olun, əziyyət çəkibsiniz, zəhmət çəkibsiniz. Sağ olun, axın. Sərraf Şuriyə haqqında kifayət qədər zəngin, yaradıcıya malik olmuş bir şəxsiyyət haqqında mən kifayət qədər danışa bilərəm. Çünki qaynar ilhamı ilə, zəngin yaradıcılığı ilə Azərbaycan coğrafiyasına sığmayan Sərraf Şuriyə ilk öncə sipər etdiyi sinəsini mənfur fikirli ermənilərin avtomatının patronuna sipər vermiş Azərbaycan döyüşçüləri idi, bunun əsərlərinin qəhrəmanları. Sərraf Şuriyə bəyək yoldaş orada vurguladı, təkiniz ustası kimi tanınır. Azərbaycan şifahi xalq ədəbiyyatında təkiniz çətin bir nev sayıldığı üçün rəhmətli Aşıqalı kifayət qədər təkinizə üz tutubdu. O cümlədən Cinas Qərayliyə üz tutubdu. Şiirinin birində Aşıqalı deyir ki, seyrangahda cüt gözəlin mail oldum birisinə. Dərd məndədir, dərman onda biri, ləbdir biri sinə. Sordum adı Gülxar oldu, gül dərəndə Gülxar oldu. Biri dedi Gülxar oldu, bilməm dedi birisinə. Sevdim yarın qu uçağını, 13-dən 14-də keçən çağını. Sevdim yarın qu uçağını, at əsvəndi quc ağını. Zalım aşmazı qucağını, ağlı sinə bir isinə. Bundan sonra rəhmətli İtədə Ələskər o demək deyir ki, buna üz tutmamaqda bunu çatmırdı, bunu edə bilmirdi. Yox, Aşıq Ələskər buna üz tutmuyordu. Aşıqalı yaradıcılığından sonra üzümüzə çarpan bir hava Sərraf Şuriyədə mövqeyləşmişdi. Şeirinin təcrisinin birində deyir ki, ovu bərəsində vurmayan ovçu. Hə çalışsa ovu gəlməz bir ələ. Adil hökümdarsan, ay Allah Taala, möhtəş qoyma sən bir əli bir ələ. Günəş sönüb, bənzər olub, ay ağa. Günəş anasının qoynuna gedəndə, göydən ay görünəndə ay ağarır. Günəş sönüb, bənzər olub, ay ağa, bəxtim kimi qəddim düşdü ayağa. Günahkaram qurdivanın ayağa, tök xəlbirə əməlimi dirələr. Şiruyayam, barışmadım yar ilə, mən ay dedim, vədə qoydu yar ilə. Şərt bağlayıb, nərd oynadım yar ilə, uduzdurdum taleyimi birələr.
Şuriya müəllimin yaradıcılığı zəngin yaradıcılıqdır. Şuriya müəllimin yaradıcılığı Azərbaycan şifahi xalq ədəbiyyatından yazılı ədəbiyyatın arasında mənəvi bir körpüdür. Bu körpünün başı da hər ki baş özüdür. Bir də Hüseyin Arif deyir ki, torpaq da anasız qalmasın deyə torpağın qoynunda köçür analar. Elə Şuriya müəllim Sərraf Şuriya torpağın qoynuna keçibdi. Cismən ölsə də mənlə, bizlərləndi, bizləndi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bravo olsun, çox gözəl şeydir ki, bu şeirlərdə nələr varmış, nə dizdin sözlər varmış. Uzaqladım torpağını, daşını, bir ötəri gəldi, baxdı, deməsin. Daradım saçını, öptüm əlini, dinlədin sazını, şirin dilini, gözümə bağladın dəstə gülünü, təkcə sinəsinə bax, taxtı deməsin. Yəni, Şuriya müəllimin şeirləri var, yoldaşına bir şeir deyib, onu da yazım sonra qoymuqyıq. Həyat yoldaşı Cəmilə xanıma yazıb. Az qalıb, ay gülüm, son gedişimə, qurulan matəmim ağladar səni. Yarımçıq sətirlər haray çəkəndə sahibsiz qələmim ağladar səni. Torpaq olar son axirət beşiyim, anam məzar çəkər qayğı keşiyim. Sükuta qərq olan evim eşiyim, kəsilən get gəlim ağladar səni. Allah rəhmət eləsin. Yəni, insan gedəndən sonra get-gəli azalır deyir, o azalandan da ailəsi qüssələnər ki, nə qədər kişi sağırı evin gəlini gedərliydi, kişi yoxdur, o gəlsiz gedərsiz ağladar səndə. Allah rəhmət. Torpaqlarımızın uğrunda şəhid olan bağlarımızın pak ruhu haqqında xətmi göndərək. Allahümme sallə alə Muhammedin və ali Muhammed. 40 gündür ki, bu dudumandan, bu əmin amanlıqdan məhrumdur. Bir salavat da mərhumun dər həqqində xətmi göndərək. Allahım da Allahümme salli ala Muhammedin ve ali Muhammed. Ün fihi muhtalifuna kellahu sen ya'lamuna thumma kellahu sen ya'lamun. Alam naj'al lazam hadan ve cibal utadan. الليل لباسا وجعلنا النهار معاشا وبنينا فوقكم سبعا شدادا وجعلنا سراجا وهاجا وانزلنا من المعصرات ماء سجاجا لنخرج بحبا ونباتا وجنات أنفافا إن يوم الفصل كان ميقاتا فكان ترابا وسيرت الجبال فكان سرابا إن جهنم كانت مرصادا للطاغين مآبا لابسين في أحقاب لا يزفون فيها بدل رب السماوات والعظيم وما بينهما الرحمن لا يملكون منه خطابا يوم يقام الروح والملائكة صفا لا يتكلمون إلا من أزين له الرحمن وقال سوابا ذلك اليوم رقيق فمن شاء اتخذ إلى ربه مآبا إن أنزلناكم عذابا قريبا يوم ينظر المرء ما قدمت يدهم ويقول الكافر يا ليتني كنت ترابا صدق الله مولانا العلي العظيم سبحان
ey ya Rabbi kerem lezzet yemma yesin fuyuyun. Ve selamun alel murseline velhamdülillahi rabbil alemin. Elhamdülillah allazim ceal aliyen bayyayyab. Ve medinetul ilmu vel irfayyan ve şerrefehum. بين أهل الكفر والطغيان وسيرف معروفا بالقوة والشجاعة والإحسان أشهد أن لا إله إلا الله وحده لا شريك له شهادة تخشى من قاتل عذاب نيرايا أوصيكم عباد الله وأولا بتقوى الله إن الله مع الصابرين أدران الأسايم يتمرسك بلبين Geldi gün, dehrde sultan olasan. Bunu bil, Rüstem Dastan olasan. Getmersen, getmersen, getmersen. Emriden Ferzi de ürfan ve hikmette gel. Ya Resul, ya da lavman arasan, get getmesen gel. Sırrını sırdaşına söylemedi köhne dünya. Bulandırdın her insan olasan. Getmersen, getmenin. Ey olayan, madeni gayret. Ata kurban oluyum. Ede Allah sana rahmet. Ata kurban oluyum. Vermişsem düzlücü insanlık azal dericiyim. Meneyem sermaye izzet. Ata kurban oluyum. Bize katil gece gündüz çalışıp işlemsen vermeyen hamura heyet ata kurban olun. Koymadın ehli ayar gece bir an zillet çekmişsen il boy zahmet. Ata kurban oluyum. Ede Allah sana rahmet. Ata kurban oluyum. Atalar içine senin tek ateyle fakrederim. Ben de yoktur. Olaya gayet. Ata kurban oluyum. Hey elimden yapışıp koymamsan ben yıkılayım. Olmasan şem-i hidayet. Ata kurban oluyum. Ede Allah sana rahmet. Ata kurban oluyum. Sen helal eylemesen hiç yere koymazlar beni. Olar izzet mene zillet. Ata kurban yanım oluyum. Evdeyim. Kerli lütfi olsam. Hemmedi mağribe bil Fatih.
Bismillahirrahmanirrahim. Malikin yevmiddin iyyake na'budu ve iyyake nestaîn. Sıratal müstakim. Sıratal lezîne en'amte aleyhim gayril mağdûbi aleyhim veleddâllîn. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahu's semed. Lem yelid ve lem yulad ve lem yekun. Allah rahmet eylesin. Allah ahiret eylesin.